Salam əziz tələbələr. Bugünkü mövzumuz konsyerj xidmətinin təşkil edilməsidir. Və mən Güləli Hadiyev, Mehmanxana və İctimai Yaşay üzrə ekspert bu mövzu barəsində sizə məlumat verəcəyim. İlk öncə konsyerj xidməti nədir və konsyerj kimdir suallarına cavab verir. Konsyerj xidməti qonaqların və ya sifarişçinin müxtəlif istəklərini həyata keçirən bir xidmət növüdür. Və bunları icra edən şəxslər konsyerjlərdir. Konsyerj xidməti ilk dəfə 1697-ci ildə Fransada qeydə alınmışdır. İki qızıl açarın birləşməsi kimi bir işarələri var. Bu açarların mənası odur ki, konsyerjlərin aça bilmədiyi heç bir qapı yoxdur. Peşəkar konsyerj olmaq üçün xüsusi məktəblər fəaliyyət göstərir. Bu məktəbləri bitirənlər artıq konsyerj kimi işləyirlər. Hal-hazırda belə məktəblər Fransada və Avropanın bəzi şəhərlərində var. Klasik təsnifatda konsyerj mehmanxanada qonaqlarla məşğul olan, problemlərini həll edən və otelin xaricindəki işlərinə kömək edən şəxs kimi təsvir olunursa, modern təsnifatda biraz böyük anlayışla üzləşirik. Modern təsnifatda sifarişçinin şəxsi tapşırıqları ilə məşğul olan fərd və ya şirkət kimi təsvir edilir. Əvvəllər konsyerj xidməti ancaq mehmanxanalarda göstərilirdisə də, hal-hazırda normal həyatda belə bu xidmətlə üzləşə bilirik. Nəhəng mobil rabitələr özlərinin kibir konsyerj xidmətlərini də yarada bilmişlər. Buna misal olaraq Siri və OK Google göstərmək olar. Konsyerj xidmətinin əsas müştəri qrupu iş adamları, müğənnilər, idmançılar, məşhur şəxslərdir. Şəxsi köməkçidən fərqli olaraq konsyerjin iş öhdəçiləri böyüdür. Göstərilən xidmət sahələrinə görə konsyerj bir neçə növlərə bölünür. Ən çox istifadə olunan konsyerj xidmətlərindən şəxsi köməkçi, tibbi konsyerj xidməti, biznes konsyerj xidməti, tədris konsyerj xidməti, səyahət konsyerj xidməti, tədbirlərin təşkili, ən vacib də mehmanxana konsyerj xidmətini göstərmək olar. Bütün bu xidmətlərin ayrı-ayrılıqda nə işlə məşğul olduqlarına baxaq. Şəxsi köməkçi xidməti dedikdə, bu xidmətə görüşlərin təşkili, hər hansı mühüm vəzifələrin yerinə yetirilməsi, mağazadan alış-veriş, nəqliyyatın təşkil olunması və s. kimi xidmətlər nəzərdə tutulur. Bu xidmətlər agentlikdə əvvəlcədən hazırlanmış qrafik əsasında sifariş olunur. Günün müvafiq saatlarında sifarişçi ilə əlaqə saxlanıb, tapşırılmış işlərin yerinə yetirilməsi barədə məlumat verilir. Tibbi konsyerj xidməti. Bu konsyerj xidməti əksər hallarda uşaqlar üçün, xəstələnənlər üçün, xüsusi qayğıya ehtiyacı olan insanlar üçün, yaşlılar üçün, tam həyat sığortası olan insanlar üçün istifadə edilir. Bu xidmətlər daha çox tibbi savadı olan peşəkarlar tərəfindən göstərilir və çox ciddi yanaşmaya malikdir. Ehtiyac yaranarsa, sizə həkim, tibb başçısı daimi olaraq müşahidə edir. Biznes konsyerj xidməti. Bu konsyerj xidməti iş görüşmələrinin təşkili, işə götürmə prosesi, müştərilərlə hər hansısa bir görüşlərin təyin edilməsi, maliyyə hesabatlarının hazırlanması, yeni biznes ideyaların təklifi kimi xidmətlər var. Bu xidmət növü kənardan kömək kimi sifariş olunur və çox peşəkar insanların cəlb olunması ilə həyata keçirilir. Təhsil konsyerj xidməti. Bu xidmət növü əksər hallarda valideynlər tərəfindən öz uşaqları üçün sifariş verilir. İşləyən valideynlərə kömək, uşaqların inkişafında daha peşəkar yanaşma, imtahanlara hazırlıq, məktəbə qədər hazırlıq dönəmi, yay tətilində həm tədris, həm də əyləncəli oyunları olan düşərgələrin seçimində iştirak edirlər. Səyahət konsyerj xidməti. Bu xidmət növü sizə sürücü kimi, tərcüməçi kimi, restoranda yer bronu, turistik yerlərdə müşayiət, sizin sağlam və pozitiv istirahətinizi təşkil edən bir xidmət növüdür. Tədbir xidmətlərinin təşkili. Bu xidmət növü tədbirlərin hazırlıq işləri, məkanların seçilməsi, bəzədilməsi, yemək və içki xidmətlərinin təşkili, gözəllik salonu və ya geyim dükanlarının seçimi, nəqliyyatın təşkili, tədbirdə foto və video çəkiliş, qonaqlarla əlaqəli yaranan problemlərin həlli, təhlükəsizlik məsələlərini əhatə edən bir xidmət növüdür. Bu xidmət növü əsasən toy, nişan, böyük konsertlərin və sərgilərin təşkil edilməsi üçün sifariş olunur. Bütün təşkilatı işlər konsyerj xidməti tərəfindən görülür və ən əsas mehmanxana konsyerj xidməti. Bu konsyerj xidməti nəqliyyatın təşkili,
Hər hansısa turistik və tarixi yerlərin məsləhəti, dükanların məsləhəti, iş adamları üçün tərcümələrin və ya hər hansısa biznes görüşlərinin təşkili, qonaqların mehmanxanada keçirdiyi müddətin unudulmaz edilməsi üçün təcrübəsindən istifadə edir və problemlərin həllində bilavasitə iştirak edir. Konsyerj üçün ünsiyyət çox vacibdir. İşin 99%-i qonaqları diqqətlə dinləyib, onların istəklərini düzgün başa düşüb, təşkilatı işlərlə məşğul olmaqdır. Konsyerj mehmanxananı təmsil edir və birbaşa qonaqlarla qarşılıqlı əlaqədə olur. Konsyerj peşəkar davranışı ilə həm qonaqlar, həm də mehmanxana üçün şəffaf bir təcrübə nümayiş etdirməlidir. Peşəkar davranış konsyerjə olunan etibarlılığın səviyyəsini qaldırır. Demək istəyirəm ki, bütün bu xidmət növləri həyatı rahatlaşdırmaq və təcrübədən istifadə edib xidmət keyfiyyətini qaldırmaq üçündür. Konsyerj xidmətləri gələcəkdə necə olacaq? Nə kimi xidmətlər əlavə olunacaq? Konsyerj xidmətlərinin bazar payı kifayət qədər böyükdür və günü-gündən artır. İnsanların tələbləri günbəgün dəyişdiyi üçün konsyerj xidməti də bu dəyişikliklərə uyğunlaşmalı və yeni xidmətlər əlavə olunması gözlənilir. Onlayn fəaliyyət göstərən konsyerj xidmətləri də az deyil. Gündəlik yenilənən xidmət portalından özünüzə uyğun xidməti artıq telefonunuz vasitəsilə sifariş edə bilərsiniz. 2018-ci ildə bazar payı 539 milyon dollar olan konsyerj xidməti 2019-cu ildə 5% artım göstərmişdir. İndi isə konsyerj xidmətinin təşkili ilə tanış olaq. Konsyerj xidməti 24 saat və ya səhər saat 8-dən axşam saat 11-ə qədər 7 gün fəaliyyət göstərən bir xidmət növüdür. Mehmanxana binasını və göstərilən bütün xidmətləri dərindən bilən, qonaqlara vaxtında düzgün məsləhətlər verən bir xidmətdir. Əsasən, mehmanxana girişində yerləşən konsyerj masası qonaqlara mehmanxanada bu xidmətin olduğunu göstərir. Qonaqlar müxtəlif suallarla konsyerjə müraciət edə bilərlər. Konsyerj elə bir şəxs olmalıdır ki, qonaqlarla ünsiyyətdən zövq alsın, yaşadığı bölgə, şəhər barədə mükəmməl məlumatı olsun və problemləri vaxtında həll edə bilsin. Konsyerj qonaqlarla daimi ünsiyyətdə olduğu üçün mehmanxana standartlarına uyğun tərzdə görünməli və davranmalıdır. Bugünkü dərsimiz bu qədər. Ümid edirəm ki, bu mövzumuz sizə çox faydalı olacaq. Təşəkkürlər.